Alo, Danışır Bakı radyo stasyonu. Noyabrın 6-sında Danışır Bakı sözləri Azərbaycanda müntəzəm verilişlərin başlandığını xəbər verdi. Danışır Bakı, hörmətli dinləyicilər, saat 16:45 dəqiqədir. Köhnə Yeni Radyo. Axşamınız xeyir əziz dinləyicilər. Köhnə Yeni Radionun studiyasında Əli Məhəmmədoğlu və Dilşad Tahir qızıdır. Köhnə başqadır, köhnəlmiş başqa. Elə köhnələr var ki, heç vaxt köhnəlməz deyən müdrik sanki ürəyimiz oxuyub. İnsan ən duyğulu, yadda qalan anlarını elə köhnə xatirələrdə axtarır. Xatirələr, memuarlar, portretlər. İncəsənət tarixində sənətkarlarla yanaşı elə adamlara da rast gəlmək olur ki, həyatının mənasını incəsənətə vurğunluqda görür. Uzun illər gərgin fəaliyyətləri dövründə istedadı, bacarığı ilə tanınır, sevilirlər. Gözəl hisslər, duyğular, düşüncələr oyadan mənəvi amillərdən biri də xatirələrdir. Elə bir adam tapılmaz ki, onun qəlbində bir xatirə kitabçası, bəlkə də bir neçə ciddi kitab olmasın. Danışır Bakı. Bu kəlmə ilə artıq şəxsən mən 45 ildir bu kəlmələri eşidirəm, Ofeli xanım. Mən də 48 ildir eşidirəm. Danışır Bakı deyəndə də bilirsən necə həyəcan keçirirəm, ağlamaq istəyirəm. Çünki bu Danışır Bakı sözü o qədər doğmadı mənə. Mənim gənclik illərim radioda keçib də. Onda da radio yerləşirdi Fiyaletov 9-da. Deməli siz mən köhnə binada işləmişəm. Bu da xatirələr var ki. Xatirələr insanın mənəvi aləminin formalaşmasında da böyük tərbiyəvi rol oynayır. Hər kəs xatirələr qanadında keçmişə qaydanda səhvlərindən nəticə çıxardır, mənən təmizlənir, paklaşır. Xatirələr heç zaman yaddan çıxmır, unudulmur. Hamımız bir yolun yolçusuyuq. Şair demiş, uzun incə bir yoldayıq. Yolçusu olduğumuz yol çox qəribədir. Döngəli, keşməkeşli, fərqli, ağ-qara zolaqların izinə düşüb gedirik sanki. Hamımızın yükü var bu yolda. Hərə daşıya biləcəyini daşıyır, çəkə biləcəyini çəkir. Sürüyə biləcəyini sürüyür ardınca. İnsaflılar da var, başqasının yükünün ucundan çəkib kömək eləmək istəyənlər. Bax, o başqasının dərd sərini, yükünü çiyinlərində çəkib aparanlardır bizim radio əməkdaşları. İşə gəlib studiyaya daxil olanda, mikrofonun qarşısında oturub düyməni basanda öz ev eşiyi, dərd səri yadından çıxır. Özünün problemləri başından aşsa belə dinləyicinin sevincinə şərik olur, dərdinə, qəminə tən. Danışır Bakı. Danışır Bakı. Köhnə Yeni Radyo. Radio ömrünü bağlayıb bu dediyim hissləri yaşayanlardan biri də Yasin Qaraməmmədlidir. Bugünkü həmsöhbətimiz. Yasin Qaraməmmədli radiomuzun siyasi icmalçısı. Beynəlxalq aləmdə nə var, nə yox. Dünyada nələr baş verir? Və siyasi proseslər gələcəyə nələr vəd edir? Bütün bunların cavabı burada, Azərbaycan Radiosunda. Dünya bugün. Hər cümə axşamı saat 14:45-də, hər bazarsa saat 12-də. Dünya bugün. Siyasi icmalçı Yasin Qaraməmmədlinin şərhində. Salam hörmətli dinləyicilər, studiyamıza saat 12 tamam və bizim cədvəlimiz üzrə Dünya bugün beynəlxalq icmalının efir vaxtıdır. Dövlətimizin, eləcə də beynəlxalq aləmin müxtəlif subyektlərinin, beynəlxalq münasibətlərin subyektlərinin daxili siyasi həyatında, xarici əlaqələrində baş verən son mühüm yeniliklərdən söhbət açmaq niyyətindəyəm. Bakı bu dəfə də yenidən daha bir dəfə dünyanın böyük forumlarından biri. Yasin mənim, xoş gördük sizi. Xoşbəxtlik olsun öz doğum efirimizə, doğum obamıza, mənim də ömrümün bağlandığı bu yurda, məkana hamılıqla elə xoş gəlmişik.
Yasin müəllim, bax, təxminən 5-6 ay bundan əvvəl idi. Sizlə həmsöhbət olmaq istədik. Dediniz ki, noyabr ayında sizin üçün önəmli olan bir hadisəni qeyd edirsiniz. Radioya işə başladığınız gün noyabrın 2-sinə təsadüf eləyib. Dediniz ki, ondan sonra danışacağam. 1964-cü il beləcə bir payız günü. Noyabrın 2-si deyəndə mən o vaxt Baş Mətbuat İdarəsi deyilən Qlavlit adı ilə tanınan idarə var idi, orada işləyirdim. Azərbaycan efirinin unudulmaz ilk siyasi icmalçısı Qəmbər Hüseynov, Şuşa diyarımızdan, Ulu Qarabağımızdan, ağzımızda dilimiz istəyir. Mən müəllimim olmuşdu, institut müəllimi, tarixdən dərs deyirdi. Tələbəlik vaxtından az çox görmüşdü, bilmişdi. Görünür həm də sevmişdi deyim. Çünki gəldi Baş Mətbuat İdarəsindən indi olmasın deyərlər, el qaydası ilə dünyasını çoxdan dəyişib. Qucaqladı ki, bəs sənin yerin onun bunun yazısını qadağan etmək deyil, özün söz əhlisən, getdi efirə. Və beləcə məni gətirdi bizim yenə unudulmaz görkəmli jurnalistlərimizdən, Jurnalistlər Birliyimizin sədr işləmişiz uzun müddət, baş redaktor bizim özümüzün radiomuzda Hacı Hacıyevin yanına. O da dünyasını dəyişib rəhmətli ihtiyar. Valid Sənani və başqaları söhbət elədilər, dedilər, bəli, tərcüməçi ştatına götürə bilərik, yarım ştat anlayışı var idi o vaxt. Belə bir sadə iş peşəsindən. Onu da Dilşad xanım, onu da deyim ki, bizim efirimizdə, mənim dövrümdə də hamı ən adi xırdasından başlayıb üzü yuxarı getməli idi və mən 20 il, 20 gün ərzində tam ştatında olduğum, birbaşa yalnız yeganə ştatında olduğum bu idarədə həmin tərcüməçilik vəzifəsindən şöbə müdiri, böyük redaktor, baş redaktor müavini bu istiqamətdə belə, yəni siyasi icmalçılığımdan əlavə. Bax, beləcə o vaxt radioya dəvət olundum. Əslində, noyabrın 1-dən gəlməli idim. Köçürmə qaydası ilə belə xahiş elədim. Yenə unudulmaz ziyalımız Vəli Məmmədov onda Baş Mətbuat İdarəsinin rəisi idi. Dedim, mümkünmü mən köçürmə qaydası ilə gedəm, əmək kitabçamda qırılma, pozulma olmasın. Düzü buraxmaq istəmirdi, dedi, bəs mən kimlə işləyim, bu idarəni yenidən qurmaq istəyirəm. Sovet dövründə fikir verə, bu sözü hamı deyə bilmirdi, dedi. Bəli. Novruzumuzu da gətirən Şıxəli Qurbanovla bir yerdən böyük zəhmətini çəkən məhz gözəl ziyalımız Vəli Məmmədov olub. Dedi ki, bəs lap istəyirsən təyyarə ilə göndərim, amma istəməzdim gedəsən, o gedirsə mümkündür. Maraqlı bir detal deyim, yəqin efir dinləyicilər üçün maraqlı olar. Arada bir xeyli keçdi, 71-ci il oldu. O vaxt Komünist Partiyasının üzvü olmaq çətin məsələ idi də, ümumiyyətlə hamı da açıq deyim ki, bizim nəsil elə bərk can atırdıq, elə də deyildi. 71-ci ildə rəhbərlikdən belə təklif olundu ki, iş əsaslı surətdə yenidən qurulsun. Milli öndər Heydər Əliyevin o vaxt hakimiyyətə gəlişi dövrü idi, 69-cu il, ilk illəri idi. O cümlədən bizim radiomuzda da məsələn tərcüməni yığışdırmaq söhbəti çıxdı. İndi təzə dünyasını dəyişdi, Cəmil Əlibəyev o vaxt sədr müavini idi. Qurban Yusuf Sadə sədrimiz. Dedilər ki, bəs o cümlədən mən də dedilər, tərcüməçi olmaz, rəsmi işə keçmək lazımdır. Açığı deyim, təbliğat baş redaksiyasının baş redaktoru təklif elədi, dedim, mən Komünist Partiyasının üzvü deyiləm. O vaxtın nomenklatura qaydası ilə təyin oluna bilmərəm. Onda gülmək tutdu ki, bu nətər idarədir burada. Bunlarda partiya üzvləri yox dərəcəsindədir. Bu boyda böyük 3000-ə qədər ştat işçiləri olanların arasından bir 50-cə kommunist var idi, ya yox, partiya üzvü mənasında. Gedib, valla dövlətimizin mənafeyini müdafiə edən adamlar onun zid getmək fikrimiz də yoxdur. Amma iş belə gətirib, böyük kütləvi surətdə bizi partiya qəbul ediləndə bir Natan Zorin familiyası ilə Rus redaksiyasının baş redaktoru var idi. Ərizə yazırdılar. Mən ərizəmi yazdım ki, bəs öz xidmətimlə partiya və dövlətin ümumiyyətlə o vaxt qayda idi. Siyasətini ardıcıl həyata keçirəm, xahiş edirəm məni partiyanın sıralarında sayasız. Və orada mənə dedi ki, sənin bura gələn sənədlərində bir çatışmazlıq var. Dedim, nədir? Dedi, bax, dekabr, siz orada oktyabrın 31-də 64-cü ildə Baş Mətbuat İdarəsindən əmrlə çıxmışsınız. Bura noyabrın 2-sində işə gəlmişsiniz. Bəs birində hardaydınız? Aha, bircə günün mənası. Bircə günün söhbəti. Dedim, biri, mən dedim, izahat yazdım. İzahatımı yazdım ki, 1964-cü il oktyabrın 1-i bazar gününə düşdüyünə görə
Mən oktyabrın 2-dən işə götürülmüşəm. Oxudu belə sözün düzü ərizədən də xoş gəlmiş dedi. Əsas jurnalist ərizəsi açıq deyim. İçərisi standart yazır ki, ilk sıralarda olmaq istəyirəm. Bununla da maraqlı lətifələr var. Adını çəkməyəcəm. Bir haqqında demişlər ki, valla ilk sıralar tutulubdur. 7-8-ci sıra var. Əgər istəyirsənsə gəl oraya səni qəbul edin. Efirimizin belə çox məzəli halları da olub. Düz efir üçün deyil bu. Daha doğrusu efirin kənar hissəsi, bəli, pərdə arxası belə halları da olub. Neysə, bax, beləcə o vaxt uzun bir 7 il tərcüməçi ta 70-ci ilə 71-ci ilin avqustuna qədər o vaxt təkidlə tələb olundu ki, bəs tərcümə işi getdi. Orijinal efirə çıxmalı. O cümlədən siyasi materiallardır və mən o gündən beynəlxalq o vaxt belə gedirdi şərhçi, ifadə belə gedirdi. Beynəlxalq şərhçi adı ilə siyasi icmalçı. Və o vaxtdan bu işə, bu fəaliyyətə indiyə qədər o üzünə rəsmi. Ümumiyyətlə, radiomuza artıq 50 ilini tamamladıq. Düzdür, deyirlər 100-ə nə qaldı? Hesab bilirəm, bir 50 gənə var 100-ə, az da olur. Gözləyək inşallah, əlbəttə ki. Yasin müəllim, o illər sizin radioya gəldiyiniz illəri radionun ən qaynar çağları idi. Çünki Respublikada bircə televiziya var idi, bircə radio var idi və həyat da bir başqa tərzdə idi. Üst tutanlar da çox idi. Radioda bircə dəfə səsini 2 dəqiqə eşitmək arzusunda olanlar da var idi. Elə insanlar vardı ki, o həsrətdən yaşayırdılar. Elə bir məqamda bir də şairlər, yazıçılar radioya daha çox yığışmışdılar. Var idi. Orada bir maraqlı bir detal deyim sizə. Bizdə bir Yalçın Əlizadə köhnə yoldaşlarımızdan Bakı Dövlət Universitetində jurnalistika fakültəsində uzun müddət dekan işlədi. Bizim iş yoldaşımız. Bəli. Bu namizədlik dissertasiyası var idi. Mövzu radio efirlə bağlı, radio jurnalistikası. Bir kərə dedi ki, bəs mən istəyirəm ki, bizim məsələn teleradio verilişləri komitəsində, Dövlət Komitəsi idi. Əvvəl radio, televiziya, sonra televiziya, radio nisbət dəyişdikcə bəs komitədə nə qədər jurnalist təhsilli, bazı jurnalist təhsilli işçi var, bunu cədvəlləşdirmək istəyirəm. Düz onda mən dedim ki, Yalçın müəllim, onu cədvəlləşdirmək nə verəsidir ki o? Əksinə, bizdə çox profilli bir idarədir, uşaq verilişləri var, musiqi verilişləri var, idman var, ictimai siyasi verilişlər var, elmi verilişlər var. Səviyyəcə bunlara səlahiyyətli olan, kompetisiya deyilən bir anlayış var, beynəlxalq anlayış. Yəni buna səriştəli adamların burada işləməsi lazımdır. Bax, onların içərisindən nə dərəcədə, nə sayda jurnalistləşənlər var. Bax, bunu öyrənmək lazımdır və bu dissertasiyasına belə bir paragraf əlavə elədi, işlədi, uyğunluq dərəcəsi musiqi şöbəsinə götür, diletant bir dənə tutaq ki, alababat jurnalistikanın qurtararını qoyulan, qatıb qarışdırıb dünya aləmi baş ayaq eləyər, yeni ilə məktəb proqramı, uşaq verilişləri tutaq ki, məsələn, məktəb proqramıdır. Burada pedaqoji təhsil olmayanın burada elə bir səriştəsi yoxdur, xeyir verə bilməz. Və Moskvadan Ənvər Bağırov idi gərək ki, oponentlərindən biri idi, çox yüksək qiymətləndirmişdi ki, bax, bu istiqamətdə tədqiqat ittifaqda birinci dəfə oldu. Bax, bunu nəyə görə deyirəm? Deməli, bizdə hər sahə üzrə ixtisaslaşmanın özü iş elə gətirirdi ki, həqiqətən də o sahələrə səriştəsi olanlar gəlib düşürdü. Bu cəhəti, bu xoşbəxtlik olub təmin illərdə. Və buna görə də açıq edeyim, deyilən söz nüfuzlu olurdu. Bu musiqidə bir falş anlayışı var, saxta səs. Onun getməsi mümkün deyildi. Çünki o sahə üzrə mütəxəssis səviyyəsində formalaşanda iş daha keyfiyyətli alınır. Bu cəhətdən də bizim radiomuzun həqiqətən çox böyük ənənəsi vardı. Bu, necə deyirlər, məzmun tərəfi. Mən böyük məmnuniyyətlə forma tərəfinə də, zahir formanı nəzərdə tuturam, efirdə səslənmə cəhətinə. Bu cəhətinə də nəzər yetirmək istəyirəm. Və bizim görkəmli dilçilərimizdən biri, bizim ötən yubileylərimizin birində, bundan əvvəlki yubileyimizdə dedilər ki, bəs biz dilçilərimizdən biri, adından deyil, Nizami Cəfərov, başqa studiya vasitəsi ilə dedi ki, biz Azərbaycan dilində təmiz danışmağı Azərbaycan radiosundan öyrənmişik. Bizdə gözəl karifey diktorlar olub, arfeyi ustalar olub, düzgün tələffüz ustaları olub. Ümumi ədəbi dilimizin, ədəbi tələffüzümüzün formalaşmasında önəmli, örnək rol oynayanlar olub. Bax, bu mənada buradan Aydın Qaradağlı, Ramiz Mustafayev, Sabitay Quliyev, Sultan Nəcəfov, Fatma xanım, bu yandan Gültəkin xanım Cabbarlı. Deməli, böyük heyət, mən adlarını çəkə bilmədiklərimdən üzr istəyirəm. Ya ölənlərin xatirəsi qarşısında bu cür xahlımı
eləmək istəyirəm elə sahalarında həmçinin. Deməli belə bir karifi məktəb idi. Adicə bir ifadənin, deyilişin yanlış getməsi, bütün bizim o fövrü təcili iclaslarımızda adətən ki, letuşka deyərdik köhnə anlayışla, belə təcili iclasların gedişində ya başqa müşavirələrimizdə diskussiya mövzusu idi ki, nə üçün bu söz belə deyilib? Bizdə zərb məsələ dönmüşdü ki, jurnalistlərimizdən bir adını çəkmirəm, bəlkə də işlər xətrinə dəyər, sağdır. Ki, Azərbaycan əvəzinə Azərbaycan dediyinə görə Teymur Əliyev, Teymur Elçin, o vaxt sədr olan vaxt gəlib ki, Azərbaycan boyda biraz qarğıyan kimi deyib ki, Azər canına dəysin. Bunu niyə Azər deyirsən, Azərbaycandır. Bu dərəcə sözün, səsin üstündə əsmək var idi. Nəyə görə bunu deyirəm? Efirimiz təzələnir, cavanlaşır. Yeni kadrlar gəlir. Bu çox gözəl haldır. Yeni nəfəs gəlir. Xüsusən canlılıq sürətlə artır. Amma bu canlılığın içərisində məmnuniyyətlə arzu eləyərdik ki, ədəbi dil normaları küçə deyiliş tərzindən əvəzlənməsin. Çünki mən Cənubi Azərbaycandan heç yadımdan çıxmır, müraciət olunmuşdu ki, bizim Azərbaycana verilişlərimizdən ki, siz Cənubi Azərbaycan üçün verilişlərinizi də Cənubi Azərbaycanlıların ləhcəsinə uyğunlaşdırmayın. Azərbaycan ədəbi dilində verin ki, dilimizi sizdən təmiz götürüb saxlaya bilək. Bax, bu dərəcədə bizim Azərbaycan radiosunun, Azərbaycan efirinin belə sambalı, sizin sözünüzün qüvvəti deyirəm, deyirsiniz ki, sayılan idi, tək idi, bunu tək ona görə yox. Həm də böyük mədəniyyət mərkəzimiz idi. Azərbaycançılığımızın onun mərkəzində hesab edirəm ki, Azərbaycan dilimizin özü, onun daşıdığı mənəviyyatımız durur. Bunun ən gözəl daşıyıcısı elə bizim radiomuzdur. Mirzə Sabirin anadan olmasının 100 illiyi qarşısında Hop-Hopnamədən səhifələr verilişdə iştirak edirlər. Azərbaycan radiosunun diktorlarından Gültəkin Cabarlı, Aydın Qaradağlı, Sabutay Quliyev və Ramiz Mustafayev. Könlüm bulanır küçədə cövlanını görcək, nitqim tutulur hərzə və hədiyanını görcək. Canım üzülür əldəki qalxanına baxcaq, qəlbim alışır beldəki patranını görcək. Eylə bilirdim ki, dəxi sübh olub, mürğü səhər tək bir ağız banladım. Sən şikəst eylədi balu pərim, banlamağın hasilini anladım. Övcü fəzadə görərək bayquşu, səhnədə qaqqıldayıram indi mən. Bir də məni vurma, aman sən gidil, rəhm elə pıqqıldayıram indi mən. Mənim bağım baharım, fikri ziyalı oğlum. Məktəb zamanı gəldi, dur ey vəfalı oğlum. Ey gözüm, ey canım, get məktəbə cavanım. Dilu ki şairin eynən səfa deyildə nədir? Vətənpərəstə bu məslək rəva deyildə nədir? Nasıl da əsrə görə məzhər olmasın şair? Fuadı lövhə-i giti nüma deyildə nədir? Xəyalı məsədət-ü eytilay əhl-i vətən, şuar-ı millətə mehri vəfa deyildə nədir? Sərir-i səltənəti şairanə malikinin, livay-i himmət izzət güşa deyildə nədir? Köhnə Yeni Radio. Yasin müəllim, siz radioya gəldiniz 64-cü ildə. Amma 64-cü ilə qədər artıq radio uzun müddətli fəaliyyət göstərirdi. Və burada kimin səsi gəlirdisə, onun ailəsində, həyətdə, bacada onu tanıyanlar arasında qeyri-adi bir sevinclə qarşılanırdı. Sizdə necə evinizdə sizi dinləyən, sizi ilk eşidənlər hansı hissləri yaşayıblar, deyiblər sizə? Valla sözün düzü deyim ki, mən ona xüsusi əhəmiyyət vermişəm ya verməmişəm. Bu sözüncü güclə özüm gərək məcbur eləyəm. Amma Nəsim bazarı. Getdim oradan göyərti alıb, bir qadın yerdən oturubdu. Göyərti satır, yaşlı qadındır. Anam dedim, bəs göyərtilərin adını dedim, filan göyərtilər varmı? Bir deyir, səsinə qurban olum bir bala. Bəs niyə yoxdur? Və nə vaxt biz torpağımıza qaydacağıq?
Mənə bu yerdən göyə ləzzət elədi ki, adi göyərti satan qadın. Efirdən səsim qulağındadır, acı göyərti soruşuram. Ümidlə ki, səndən doğma torpağımıza məlum oldu ki, Kəlbəcərdəndir. Burada gəlib göyərti əl verilən çörək qazanır, ne söz bunda deyil. Ki, ora qayıtmaq bu xüsusi ləzzət elədi. Nələ? Ya bizim bir maşinaçımız var idi, Sevinc adlı, deyir, Pirşağı tərəfdə yaşayır. Deyir, avtobusda gedirik, sürücü açıbdır, mənim, yəni sənin deyir, icmalın gedir, ya bir qoca arvatla oturmuşam. Deyir, dedi ki, bu elə danışır ki, elə bil yanımda oturub danışır, qulaq asırım. Məsələn, bu mənə daha çox ləzzət eləyirdi. Nəyə ki, kimsə ya qohumdan, ya el-obadan, el-oba həmişə deyir ki, bəs sağ olun, adımızı ucu elədin, Azərbaycan efirindən səsimiz gəlir, deyirlər, belə sağ olsunlar. Amma mənim üçün doğrudan da bu efir böyük ümidgahdır, ömür uzadandır. Əsas qazancımız həqiqətinin böyüməkdə olan dünya gənclərinə, onların kifayət qədər samballı, sahilib seçilmiş təmsilçilərinə öz dilimizdən, öz məkanımıza çatdırılmasıdır. Əlbəttə 80-ə qədər, 80-dən də çox hətta ölkəni gəzib, bunun müxtəlif qruplarının nümayəndələri ilə görüşlər keçirib vəziyyəti təhlil etmək də mümkün. Yadımda 2001-ci ildə mənə Həsən bəy Zərdəbi mükafatı, beynəlxalq nominasiya ilk mükafatı mənə veriblər, sağ olsunlar. Ki, o mükafat alanda qəzetlərdən birinin əməkdaşı müsahibə aldı və qəzetin yazısına böyük bir şapka çıxarıb. Yasin Qaramənbət, efirdən səsim gəlirsə, bu mənim üçün ən böyük mükafatdır. Mən yenə təsdiq edirəm, həmin fikri. Prezidentimizin fərmanı ilə 12-ci il aprelindən 18 apreldən əməkdar jurnalist olmuşam. Bunlar hamısı öz yerində. Amma ən böyük mükafatım, sən bilirəm Dilşad xanım, Azərbaycan efirində, mənimdə, bu səslər içində, səsimlə ona köməyimdə, əgər xoş qarşılanırsa, dinləyənlər deyilsə ki, buna dinləmək mümkündür, yormur adamı, xoş gəlir. Bundan böyük mükafat heç nə desə bilir. Bəli. Çox vaxt siyasət həqiqətən də öz ciddiliyi ilə, belə deyək, bir qədər də quruluq gətirir adətən. İstər televiziyada, istər radioda. Ona görə adi bir sıradan biri insanlardan kimsə qulaq asmaq, bilmək istədiyi məqamlara belə qulaq asmağa ya hövsələsi çatmır, ya başa düşmür, elə dildə tərzdə onu təqdim eləyirlər ki. Amma siz Yasin müəllim, doğrudan da biz efirdə də dəfələrlə bərabər olmuşuq. Elə şirin-şirin danışırsınız ki, elə bil ki, hansısa bir hadisəni şərh eləyəndə elə bil onun içində özünüz olmusunuz və onu bir nağılvari şəkildə, bir hekayə kimi anladırsınız. Ona görə bizim dinləyicilərimiz daha çox sizin icmallara məhz qulaq asırlar. Səhət Dilşad xanım, deməli, bu indi təhlənmişəm. Buna da düzü biraz heyfsilənirəm. Yəqin yetişəcək, yeni nəsillər də yetişəcəkdir. Deməli, bizim kütləvi olan vaxtımız var idi. Hər gün icmallarımız var idi. İndi sayı az çox deyil. Hər gün icmallarımız bu cümlədən dünya həftə ərzində verilişi. Universitet müəllimlərindən bir-iki nəfər dəvət eləmişdik. Jurnalist, onlar da icmalçılıq eləyirdilər, icmalçı idilər. Bunlarla bərabər çox hündürdən danışanda dedim ki, elə bil mənlə danışırsan. Qabağda bir adam dayanıb. Kimsə yol gedir, kimsə mətbəxdə işini görür, qulağının bir qulağı bizdədir. Və buna görə bu tərzdə danışmaq lazımdır. Mitingdə deyil yaxı. Yəni burada nə demək istəyirəm? Efir jurnalisti üçün ən birinci tələb, yəqin elə bizdən bu tələb olunlar, bu soruşular. Birinci tələb budur ki, qarşındakı adamı gərək birbaşa yaxın dinləyici kimi, üzbəyiz o, sizlə mən kimi oturan kimi qəbul eləyəsən. Onda səmmanlar. Və sirri də hesab edirəm, ilk növbədə bütün hər mövzuda danışmağın yapışıqlı olması, yatırımlı olmasının sirri bax qabağındakı həm söhbətin yerinə qoymaqdadır. Yasin müəllim, bax xəbərlər, radioda xəbərlər, ümumiyyətlə teleməkanda, kütləvi informasiya vasitələrində xəbərlər bir də siyasi icmal öz ciddiliyi ilə fərqlənir, dəqiqliyi ilə fərqlənir. Amma ola bilməz ki, insan da deyək ki, robot deyil axı. İnsan da xəstələndiyi vaxtda olur, ləngidiyi vaxtda olur, özündən asılı olmayan səbəblərdən nəsə üzə çıxır. Bu efirlə bu illərdə bir belə hadisə olmayıb sizin başınıza? Olubdur, deməli canlı yayım idi. Bizdə bir sədaqət var idi, yəqin yanınızda Sədaqət xan Turabova. Deməli bu aparıcıdır, saat 12:25 dəqiqə qalmış mən çıxmalıyam efirə. Saatıma baxıram ki, hələ 15 dəqiqə var. Dedim, gedim Mövlüd Süleymanlı ilə bizim sədrin o vaxtki müavini Salam Məlik eləyim, sonra gəlim sədrin müavininlə bərabər. Gəlim, xeyr vaxt dedim, yox gedəcəm, tez çıxsam xətrinə dəyər, qoy elə efirə. Asta-asta çıxıram pilləkanları, 5 mərtəbəmizi, 5-ci mərtəbədə idi onda studiyamız. Baxdım, gəlir oyununda
Bəli, Sədaqət xanım pilləkəni dedi, Yasin müəllim gəlir. Dedi, mən çıxarıblar bəyəm. Dedi, biraz da ləhcə fason qəsdən. Dedi ki, yox, dedi, 10 dəqiqə vaxtınızdan keç. Bax, izlən danışsan, deməli 10 dəqiqə var. Dedi, yox, keçibdir. 10 dəqiqəmiz yenə var, 20 dəqiqə idi verilişimiz. Dedi, var. Gedək, geri studiya elan elə ki, nəhayət icmalçımız gəlib çıxdı. Və dedi, bəs dedim, qalan mənim şimdi. Gəldi, elan elə canlı efirdi. Dedi ki, nəhayət Yasin müəllim də gəlib çıxdı. Yasin müəllim, xoş gəldiniz. Daldan özü əlavə elədi ki, nəqliyyatda yubanmışsınız. Dedim, yox, Sədaqət xanım, bu dəfə nəqliyyat yox, məni saadım alladım. Deməli, saada da etibar etmək olmazmış. Düzdür, bunu yozdular ki, o siyasətçilər ki, ikili siyasət yeridirlər. O cümlədən bizim haqq işimizi burğulana salıb, beləcə dolaşa, düyünə salırlar. Və elələrinə işarə edirlər, onların da siyasətinə deməli, onlar etibarsız ki, daha önce elə gəldi ki, onların elə bizlə bağlı siyasətinin tənqidi gəlirdi. Yəni, onlara da etibar etmək olur, belə məqamlar olur. Gərək orada jurnalistin özündən asıldı. Gərək vəziyyətdən elə çıxarsan ki, dinləyici hər halda dodağa qaça, daha qaşını çatmıyor. Bəli. Bir də Yasin müəllim, siz bayaq dediniz ki, SVKP-MK'nın sıralarına, yəni partiyanın sıralarına öz xoşunuz olmadı. Yəni dedilər ki, mütləq bu partiya sıralarına... Xoşsuz döyüldü, xoşuna nə şunun başqa idə də yox idi. Bu bir ikinci əgər insanlığı, ümum bəşəriliyi, mənəvi dəyərliyi bayraq eləyən bir amal varsa, onu bəyənməmək düz deyil. Səməd Orunun məşhur misrası, şeiriyyəti gözəldir, deyilmi? Yazmasam, görməsəm, yazmasam o böyük günü, 100 il yaşasam da ölməyəcəm. Bunu Səməd Orun səmimi deyil. Və onun səmimiyyətinə böyük hörmət bəsləmək lazımdır. Məzmunundan çox, o sədaqətinə, insanlığına, öz əqidəsinə, inamına. Saxta deməli, əqidə saf da olsa, ona saxta inam da heç nə deyil. Yaxşı olar ki, təmiz, saf əqidə olsun və ona da təmiz inam olsun. Bu artıq gözəllikdir. Əminəm ki, bizim efirdə işləyənlərin hamısında bu efirimizdə bir sədaqət var. Səmimi qəlblə var. Dilşad xanım, sizin də verilişinizin də, mənim də ömrümə həsr elədiyim bu siyasi icmalların bircədən amalı öz Azərbaycanımızı xoşbəxt dünya dövlətləri arasında bərabər hüquqlu zirvədə görməkdir. Talib bizi o günü həmişə qismət eləsin. Bəli, və bizim radiomuzda yaşadan elə sizin kimi insanlar, Azərbaycanlılar olublar. Sözün həqiqi mənasında Azərbaycanlılar ki, Azərbaycanın mənafeyini güdənlər, Azərbaycanın çiçəklənməsini arzulayanlar, Azərbaycanın inkişafını və müstəqilliyini arzulayanlar ki, qovuşduq müstəqilliyə də. Və Yasin müəllim, 50 il bundan əvvəl elə bu günlərdə radioya ilk gəlişiniz, dönüb arxaya baxanda siz çox nikbin adamsınız. O illərə nə qiymət verirsiniz? Tövbə deyim ki, mən arxaya baxmıram, inanın. Ancaq irəli baxırsınız. Yalnız nəyə görə deyirəm? İnsanın ən böyük gözəlliyi, mənəvi gözəlliyi, elə büyündən sabahını görməkdir. Düzdür, bizim atalarımız deyirlər, görkəmli filosoflarımızın sözüdür, keçmişini bilməyən gələcəyini qura bilməz. Bu tamamilə doğrudur. Qətiyyən unutmamaqla. Amma insanın ən gözəl xasiyyəti, o ümid, gələcəyə ümid, yaxşıya ümid. Bu bir. İkinci, elə obyektiv qanunlar var ki, bu fəlsəfə tərəfimdən gəlir. Mən də fəlsəfə elmlərini namizədəm, fəlsəfə üzrə dəhsət edəm. İndiki anlayışla fəlsəfə doktoru, fəlsəfə üzrə fəlsəfə doktoru. Ki, bəs obyektiv qanunluqdur, onu dərk edib ona uyğun fəaliyyət göstərmək lazımdır. Və buna görə bunu dərk eləyəndə elə çətinliklər ola bilir, elə problemlər olur. Onun həlli yolu daha çox düşünürsən, nəinki keçmişə heyfsilənəsən. Düz yoldaşlarla zarafatla deyirəm retro bir-birimizə. Yəni, yaşa doluruq, veteranlaşırıq, hamımız əmək veteranıyıq. Amma çinimizdə və qəlbimizdə gözəl ömrümüzü əsər etdiyimiz radiomuzda, elə televiziyamızda, mən radiodan az olmayacaq qədər Azərbaycan televiziyasında da verilişlərimiz olub, iştirak eləmişəm. Bunların hamısı bizim həyatımızın salnaməsidir. Və salnamə kimi üst-üstə toplanmaqla ömrümüzü təşkil edir. Ömrün hər anı gözəldir, Dilşad xanım. Bunun heç birini əslimək olmaz. Və bundan sonra da həmin o gözəl ömür anlarını yaşamağı arzuduruq sizə, Yasin müəllim. Efirimizlə bir yolda. Təşəkkür edirik. 50 illiyinizi bizlə keçirdiniz. Arzu edirik ki, yəni fəaliyyət dövrünüzün 50 illiyini arzuduruq ki, o 100-ü də bir yerdə qeyd eləyək. Özümə də pay düşdü bu arzudan. Təşəkkür edirik sizə. Köhnə yeni radio. İstərli dinləyicilər, bugün radiomuzun veteranı, əməkdar jurnalist Yasin Qaraməmmədli ilə birlikdə ötənlərə qayıtdıq. Bizə doğma, əziz günləri xatırladıq. Amma o günlərdə yadigar o qədər xatirələr var ki, buna saatlar, günlər bəs eləməz. Eyb yox, qalsın sonraya. Hörmətli dinləyicilər, köhnə yeni radionu Əli Məhəmmədoğlu, Səyyarə Altay, Dilşad Tahir qızı köklədi. Doğma radiomuzda yeni görüşlərə dək dalğanı dəyişməyin. Azərbaycan radiosu.